Salam hörmətli izləyicilər, xoş gördüyü hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Bax belə cins buzoylarımız gəlib. Sabahdan inşallah satıqdadır. Allahın izni ilə iyulun 22-si 2023-cü ildən satışdadır. Kim almaq istəsə əlaqə saxlaya bilər. TikTok'da da yuxarıda səhifədə əlaqə nömrəmiz olacaq. 070 ilə o nömrə ilə əlaqə saxlayarsınız. Buyurun baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Qiymətlər 450 manatdan başlayır, 1000 manata qədər dəyişir. Hamısı cins buzoylardır, 15 günlükdən 3 aylığa qədər, 3 ay yarımlığa qədər olan buzoylardır gördüyünüz kimi. Yenə qeyd edirəm, TikTok'da əlaqə nömrəsi səhifənin başında yuxarıda olacaq. 070 ilə olan əlaqə nömrəsi buzoylar üçündür. Kim almaq istəsə əlaqə saxlaya bilər. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Allah razı olsun, minnətdaram.